Mayın 11-dən bütün qalmaqallar başladı. Bir Qarabağ əhli olaraq bizim Gəncə məmurlarla bir belə savaş getdi, bilmirəm nədən. Üç uşaq balası, atasıyam. Üç dənə əsgər böyüdürəm. Mən bir balalarıma nədir başa salım ki, mənim zasluqam, mən 92-ci ildə canımı qoydum. Özüm üçün qoydum. Bundan qabaq nə deyirlər? İnsanlar deyirlər, döyüşmüsən anan üçün, atan üçün. Elə siz də mənim kimi atanla anan üçün döyüşəydiniz. Siz də mənim kimi döyüşəydiniz. Siz də gedib yataydınız marozda, ermənin içində, kəşfiyyatda. Günləri üç dənə uşaqla qalmışam Kiyədə. Kiyənin burada əlindən alındı. Sosialında alındı. Gəncə şəhərinin icra başçısı Elmar müəllim gedəndən sonra. Öz başına alıb. Gəlin bir dənə maqazinim qaldı. Onu da alın əlindən. Maşınımı yandırdım. 100 dənə adam 100 dənə şeylər yazdılar dalımla. Öz malıma vurdum ziyan. Bu əllərimin zəhmətimlə qazandım. Cənab Prezident, xahiş edirəm sizdən. Bu işlərə son qoyun. Sizə güvənirik. Xüsusi təminatın əsgəri olmuşam mən. Mənim haqqımda istəsəniz günləri bütün Azərbaycandan sorsa bilərsiniz. Doğrudan mən nə cür canımı qoydum. Günləri indi neçə kilodan düşdüm, 48 kiloya. İndi PK götürən mərəm. Sabah olsun müharibə, yenə birincilərin içindəyəm. Mənim sözüm bu qədər. Mən müharibə deyiləz sözlərim yoxdur. Mənim balalarımın taleyi həll olunmalıdır. Yox, əgər doğrudan biz layiq deyiliksə bu vətənə, alın mənim əlimdən bu kinişkanı da, bu həqli fərmanlarda özünüzü də deport edin düz Ermənistana, qardaş, ailəlikdə. İstəmirəm belə devlətdə yaşamaq da indən sonra. Doğrudan bezdim ki, görür hansı dərəcəyə çatdırdım. Ölümlə üzrəyəm, maşından gedirəm, dalımdan gəlirlər, adam pusurlar. Kişisiz mazdan gedin, bir dənə mən gəlim hər bir yerə. Gəlim orada oturaq söhbətimiz deyil, ya vurlasıyan vurun öldürün, ya da öləsizsə mən sizi öldürün. Bilim ki, Azərbaycan xalqının canı qutaracaqdır hər şeydən. Bir belə öz başınazlı olmaz. Sistemin altında yatıram, prokuratura mənə çağırır, gəlin baxaq işlərinizə çağırın, bu bir belə işlərə baxın, nə işləyirəm sizdən? 12 ildə kirədə qaldım, kirənin pulunu kəstiniz, kəstiniz, zəhəriniz olsun. Balalarınızın ağır zəhəri olsun. Sosialımı kəstiniz, kəstiniz. Üç dənə uşağın hər şeyini kəstiniz xəstə uşaqları. Mən də olanın atasıyam. Öləcəm sələ balalarımla bir yer durasam. Mən də zəng eləməyi çatdırmaq iki vuraq ikidir. Şərəfsiz şərəfsiz durub mənim arxamla danışmayın. Bir kişi olaraq çıxın ortaya əlaqə nömrəm var. Gəncə şəhərində, Poş qəsəbə, Poştavoy qəsəbəsində 5 qardaş Azərbaycanın gerbi bayrağı olan bir tükəndir. Gəlin orada mən axtarım, mən tapacaqsınız. Mənim dalımla danışmayın belə-belə şeyləri. Öz maşınını yəm, bax, beydiyim üçün yandırdım. İndi salmışlar qayının əlindən mənim iştirafımı. Salanmadın, ay qayışlıq mənim maşınımdan. Utan, özüm və öz komandirimdən. Utan ondan, salanmadınız. Başa düşdürsünüz, mənim ailəm, mənim deyiləcəyimləyim var. Özüm öz əllərimin əziyyətimlə pul qazanımdan, hamıdan qəşək qazanımdan. Canımla, babalarımla qazanımdan. Amma mənim haqqım verilsin mənə. Mən doğrudan canımı qoydumsa, gün prezident deyirsə, əgər bunlara ev, maşın düşür, qardaş, mənim pulum yoxdur sizə verməyə, 20 min evə, 5 min, 6 min maşına yoxumdur pulum. Ya mənim əlindən bu kinişkanı alın, bilim ki, mən doğrudan, ya da mən bağlarıma nədir cavab verim? Sabahları nətə deyim, Pavesqa gələndə gedin siz də döyüşün, deyənməyəsən bağlarıma onu, deyənməyəsən, günləri bir dənə mükafat görmürəm, hələ əlindəkiləri alsınız. Maqazinə haqqlar istəyirsiniz, verənməyəcəm. Lazım olsa özümü də yandıracaq. Onu da görəcəksin, amma kişi kimi öləcəm. Nəcə öldürdünmü o erməniləri kişi kimi, belə zəndə kişi kimi öləcəm. Mənim sözüm bu qədər.